çiyələ gedən gəmi mənzərə və Şimal dənizidir. Gəmilər, liman, çox gözəl bir yer. Göteborg gözəldir də, gözəl. Bu çox böyük bir gəmidir. Buradan maşınlar minir, tırlar maşınlar. Yuxarıdan adamlar minir. Aşağıdan da buradan da tırlar. Hamısı orada gömrükdən keçirlər. Tırlar deyanıq orada. Bunlar orada gömrük var. Bu binanın altından, göy binanın. Keçirlər, minirlər gəmiyə. Wow, yeri var ha. Mənzərətdə. Bu qarşı tərəf Danimarkadır. Sudan harada, suyla bir biraz var da, bir 150 kilometrə zat. Danimarkanın aşağıdan. Frederikshavn deyilən bir şəhəri var. Ora gedir. Bu Almanya Kiel şəhərinə gedir gəmilər. Əsas tırları daşıyırlar, yük maşınları. Belə dəniz qalxmışdı, su basıb. Şəhərin gözəlliyi. Yani bunlar hamısı Estoniya tırlardır. Bütün ölkədən var. Topsun maşın, poşt işinə baxır. Daşıyır, xalqa xidmət. Volvo'da burada. Mənzərəli yerdir Göteborg. Belə gözəl evlər. Burada çox qədim bir yerdir. Mayorna deyilən bir yerdir, yaşayış yeridir. Danimarkalılar həmişə buradan dənizdən hücum edib bunlara. 500-600 il bundan qabaq.